Fəxrəndə xanım, xoş gəlmisiniz və Pakistanda və Dubayda çox məşhur olan bir bloger Adil Çodri xoş gəlib, səfa gətirib. Dostlar, bugün blogerin Azərbaycan, Adilin Azərbaycan haqqında təəssüratları və Pakistan-Azərbaycan oxşar cəhətlər, fərqli cəhətlər, paytaxt Bakımızda nələrlə tanış olub və digər sualların cavabını tapacağıq. Söhbətimizdə tərcümə Fəxrəndə xanım bizə yardımcı olacaq. Fəxrəndə Həsənzadə hər zaman səhər çağında bizimlə bərabər olur müxtəlif mövzulu söhbətlərdə. Fəxrəndə xanım, Adil Bey, welcome to Baku. Sözsüz ki, ilk gəlişidir Azərbaycana və bizim adətənənə ilə, yeməklə. Biraz danışım, necə mən Adil ilə tanış oldum. Siz bilirsiniz ki, mən 5 il ərzində Pakistan səfirliyi ilə çalışıram və onların Pakistan Food Week proyekti müəllifiyəm və neçə ildir bunu keçirdirəm. Bu illəri mən Cənab Səfirdən çox fantastik bir hədiyə aldım Pakistana səyahət. Olduğum ölkədə və çox xoş təəssüratlarla oradan qayıtdım. Gördüm ki, nə qədər onlar Azərbaycanlıları sevirlər, nə qədər Pakistan doğrudan da bizə qardaş bir ölkədir. Çox dadlı yeməkləri, mənim çox aktiv bir günlərim keçdi orada. Nəyədir xoşunuza gələn yemək? Ümumiyyətlə, Azərbaycan mətbəxindən sonra hamı məni yaxşı tanıyanlar bilir ki, ikinci yerdə məndə Pakistan mətbəxindir. Çox sevirəm onların yeməklərini. Düyüdən ən çox düyü çeşidləridir. Bilirsiniz ki, Pakistan düyüsü demək olar ki, nömrə birdir dünyada. Düyüsü, mangosu, mandarini, kinoa deyirlər ona. Adil bəydən soruşacağım, görün bizim bu plov növləri ilə, oranın plov növlərini. Hamısını danışacaq indi. Orada da Adil ilə tanış oldum. Bir gün bizi dəvət elədi, öz məşhur Canun adlı restoranına bizi dəvət elədi. Və inanın, o deyirlərə birinci andan, birinci saniyədən bu insana nə qədər xoş, belə sevgi, istilik bu insana belə hisslər yarandı. Çox bizə gözəl bir Pakistan mətbəxindən gözəl bir yeməklər datdıq, çox qonaqpərvərdi və belə bir ideyə gəldi ki, onu Azərbaycana dəvət edeyim ki, Azərbaycanı, necə deyim, Pakistanda reklam eləsin, tanısınlar, onun ətrafı da tanısın. Çox istəyərəm ki... Neçə gündür buradadır artıq? Bugün 5-ci gündür, 2-3 saatdan sonra artıq uçur. Necədir təəssüratlar, bəlkə bölüşsün. What's the impression from Azərbaycan? Azerbaijan is a very beautiful country and I think there is a lot of similarity between Pakistani people and Azerbaijan. Number one similarity is we both love to eat and we both love pilaf. En xoş təəssüratlar əlbəttə ki Azərbaycandan və ən oxşar cəhətimiz ki biz çox sevirik yeməyi onlar kimi və çox sevirik plovu. Təbii, bəlli, düyü deyəndə. Və ən əziz insan qonaq gələndə belə ona plov təqdim edir. Və deyir ki, bizim ölkədə kimi Azərbaycanlılar çoxlu ət sevirlər, ət yeməkləri çoxdur. Tam razıya. I understand him now. Understand. Agree. Yeah, he's agree. Plus, both the countries have a lot of love for each other. People want to travel to Azerbaijan because our country has been friends for past many years. And I met people in Azerbaijan on the streets, in the car, in the bus, everywhere. They love Pakistanis. No, Azerbaijan, people love Pakistani people. Yes, of course. Yes, they want to travel to Pakistan as well. So what I want is that both the countries should have a very strong ties. And because we have same interest, food. Yes. There is a lot of food here. And there is a lot of food in Pakistan as well. So tourism should be promoted here and in Pakistan. A lot of flights should start. Yes. So people can travel frequently, trade should start, tourism should start, and a lot of things can happen here. Yəqin ki, başa düşdü çox səkid. Sevinir ki, doğrudan da burada istiqanlığı gördü biz tərəfdən və çox sevinir ki, çoxlu Pakistanlılar gəlirlər Azərbaycana doğrudan da. Ne bilirsiniz ki, 2 il bundan qabaq Pakistan Airlines
direct flight açıp Baku, Lahor, Baku, Baku, Karachi, Baku ve indi hal-hazırda doğrudan çoxlu Pakistan kardeşlerimiz, bacılarımız gelirler bura. Ve ben yine de istedim ki Adil'i davet edeyim ki onun da etrafı daha yüksek təbəqəli insanlar da gelsin bura. Bilsinler ki tek Avropada, Amerika'da yok, Azerbaycan'da doğrudan eğlenmek, dincelmek olur. Azerbaycan medeniyetiyle tanış olsunlar. Blogger olarak, istiqamət olarak hansı yani istiqamətlərdə fəaliyyət göstərir Adil? What is your direction in your food blog? Sorry? What is the blogger direction? Like blog direction. So my direction is that I create content to promote different countries as a tourism. For example, I tried many restaurants here. I tried their local cuisine here. And I will make videos of Azerbaijani food, people eating Azerbaijani food, and I will show it to my people in Pakistan. Plus, I will make recipes of Azerbaijani food and give it to my people. So they understand what the history is, what the heritage is, what they like to eat, and what are the spices, and what are the similarities. So people will have more interest to come here when they learn the recipes, when they know about the food and culture. So that is my direction towards positivity of Pakistan, and wherever I travel, for example, I travel to Dubai, I show their culture, their food. Okay. And when I go back to Pakistan, I recreate their recipes and show it to my people. Hal-hazırda Azərbaycanda onun məqsədi odur ki, Pakistan'a öz izləyicilərinə göstərsin ki, Azərbaycan yeməkləri indi baxsaz, hər gün biz paylaşırıq. Biz dünən Instagram adı necədir? Adil Çadri 1. Adil Çadri 1. Adil Çadri 1. İzləyin hal-hazırda çox maraqlı videolar Azərbaycan haqqında paylaşır. İstəyirəm ki, hamı mətbəxinin ənənəsini nümayiş etdirir. Və onun ən əsas məqsədi odur ki, hansı ölkəyə o gedir, o ölkənin təmlarını öz izləyicilərinə göstərir. Hal-hazırda indi Azərbaycandan çox maraqlı videolar çəkib və yəqin ki, həftə 10 gün ərzində. Ümumiyyətlə, əgər Adil bəy nəzərə alsaq ki, öz ölkəsinin məşhur restoratorudur. Restoratorlar adətən mətbəxdə degustasiya, hər hansı bir ölkənin degustasiya elədiyi ənənəsini çalışırlar. Bu maraqlıdır. Və sonradan onu tanıtsınlar və yeməklərdə tətbiq etsinlər. Var mı belə bir ənənə? Azərbaycan yeməklərində məhz nəyi bəyənib, sonra məsələn bu haqda danışmaq istəyib? Plan kimi də, öz planında var belə bir şey keçirmək. Do you have plan in your restaurant cook Azerbaijani cuisine and show yes, people? Yes, I have plans to bring some chefs from here to Pakistan and have 1 week of Azerbaijani food so Pakistani people can try Azerbaijani food in Pakistan. Fantastic idea. And then I will try to bring Pakistani chef here and collaborate with some restaurant or culinary school and cook Pakistani food and educate people here with the recipes and stuff like that. That is how we create positive image and friendship as well. Excellent idea. Deyir ki, planımda var Azərbaycandan şefi dəvət eləmək, öz restoranı var və bir həftə ərzində Azərbaycan mətbəxini bişirmək, qonaq eləmək, mənim izləyicilərimə, qonaqlarıma və əksinə Pakistandan bura məşhur şef dəvət eləyib. Burada yəqin ki, yeməkləri dadıb. Bir neçə Azərbaycan yeməkləri. Haraları gəzib? Ən çox sevdiyi yemək, gəzdiyi məkan. In Azərbaycan. I have been to like in Baku, I have been to all the center of the city. I've taken many rounds, like old town and restaurant. Old city as well. And yesterday we went to Gabala, beautiful place. And I would like to visit again in winters and do the skiing and stuff like that. And this is the easiest and closest and probably the cheapest tourism we could have. Being a Pakistani, otherwise going to Switzerland and stuff like that is very far and very expensive. Deyir ki, yəqin ki, başa düşür ki, Qəbələdən gəlir, Tufandaqda biz qaldıq. Ondan əlavə deyir ki, bura mütləq qayıdacam qışda. Biz də ədviyyatlardan çox istifadə edirik mətbəxtə, Pakistanlılarda. İnanın, yox, Nailə xanım. Onlar kimi isə. Onlar da daha doldur. Siz bilirsiniz ki, Azərbaycan mətbəxində 3 ədvadan əlavə qatmaq olmaz yeməkdir. Bu bizim şeydir. Bunlarda isə mən nə soruşum. Amma adlarını sadaladıqda biz daha çox ədviyyatlarımız var. Amma bir yeməyə ədviyyatlarımız çoxdur. Amma bunlara İstəyirəm onu heç olmasa. What's the difference of spices in our... Okay, the spice. That is very interesting. Pakistani people eat a lot of spices. And they like different flavors. Over here,
they don't like over here. People like to taste the authenticity, flavor like of dish. Like meat. Mm-hmm. When you eat, it's only meat, mm-hmm. and maybe some flavors. Uh-huh. In Pakistan, there is a lot of spices, salt, different herbs and stuff like that. So, but in different part of Pakistan, there is similar cuisine. Like in KPK, it's similar. Mm-hmm. There is no spices. Like in Azerbaijan, no yes, spices. Yes, uh-huh. But over here, food is slightly towards the sweeter side. Mm-hmm. Like there's sweet sauce, there is cherry sauce mm-hmm. and stuff mm-hmm. like that. Mm-hmm. But everything has a different taste. I had these chops with cherry sauce and cherry uh-huh. paste here in mm-hmm. the hotel. It was amazing. Here in Azerbaijan. Last night. Elbette der ki sizden farklı olarak biz çok vururuk spicy, çok vururuk da etvaları çok vururuk yemeğe ve asıl yemeğin tadını anlamırıq da. Der sizde başka cürədir. Siz etin tadını başa düşürsünüz. Düyünün tadını hiss edirsiniz. Biz o kadar vururuq onlara etva ki biz hiss eləmirik. Ve der burada çok en çok burada beğendim. Biz de onu qonaq eləmişdik. Zoğal sosu, albalı sosu. Der çok beğendi. Çok beğendi ben. Çok beğendi ki biz de doğrudan, biz yemeğin doğrudan əsl dadını anlayabiliriz. Bunlar da elə deyil. Burada ancaq hiss edirsən ki, sənin ağzın yanır da. Bax, Azərbaycandan gedəndən sonra, Azərbaycan barədə Pakistanda ilk iş. What is your plan, your first day in Pakistan when you back to your homeland? About Azerbaijan? Yes, about Azerbaijan. First My first plan is to obviously tell all my friends to make a plan to come back to Azerbaijan. Uh-huh. And then I will start editing all the videos. For example, uh-huh. last night I tried one chop and uh-huh. then I filled my plate with uh-huh. chops. Probably uh-huh. I emptied the uh-huh. kitchen. It was so full uh-huh. with chops. And uh-huh. I finished them. Uh-huh. And I will tell them that the food is amazing here. I will show you the video as well. You plan to help your friends come to Azerbaijan? So I will not help. I will bring them myself. Bring them. Yes. Birinci adımım olacak ki Pakistan'da qayıdan kimi artık dostlarım bura gelmek istiyor. Onlarla bir qayıdacağım bura yeniden. Aha, ne güzel. Məqsədimizə çatdı. Plus probably my mother will come next time as well because she saw the video and she said I will find a girl for you here. Deyir, hətta anam görürdü mənim videolarımı, paylaşmalarımı. Dedi ki, mən səninlə bura qayıdacağım və sənə öz yarımı burada tapacağım. Azərbaycan xanım. Adil bəyin əslində təhsili aşbazdır. Aha. Və o aşbaz deyəndə yəqin ki, ilk düşüncədə yeməklərdən söhbət gedə bilər. Adil bəyin özünün ən çox sevdiyi, bəyəndiyi və özünün bacardığı hansı bir xörək növü var? Ha? Adil, what is your own favorite dishes? And you cook it very well. My own? Yes. So, my own favorite is chicken kadai. Chicken kadai. Yes, mm-hmm. and we have biryani. Biryani. And you can cook it. Yes, I can. And plus, some desserts is gulab jamun. Yes. And you have tried it. Yes, siz dadına baxmışsınız. Bunun restoranda gulab jamun adlı dessert var. Gulab jamun? Gulab jamun. Yes. Çok dadlı. Nedir tərkibi? Siz bir soruşun, görək biz nə vaxt gəlirik. Soruşun. Can I want you invite him to Pakistan? I invite both of you. İkinizi də dəvət edirəm. But you have a big belly when you come back. No problem deyil. O bizdə də var. Söz verirəm ki, qaydandan sizin... O bizim yeməkləri də yiyəndən sonra el olur. Mən istəyirəm ki, təşəkkür edeyim Adil bəy. Thank you. Minnətdarıq. Gözəl diskusiya alındı, gözəl söhbət alındı. Mən istəyirəm ki, sonda Adil bəy öz telefonu ilə, öz Instagram səhifəsi ilə bir dənə video çəksin hal-hazırda. Biz də salamlarımızı buradan Pakistan xalqına çatdıraq. Oh, super idea. Kenan asked from her make a video now leave yes make a video for your followers and yes. we'll say hello to Pakistani people. Yes yes of course yes canlı. Can you ask someone to make video in the bodega can you ask someone no bir kimse çeksin yoksa yo böyle selfie selfie video with a video now hello Pakistan. Hello, Pakistan. Good morning. Hello, Adil's followers. Do you have a message for Pakistan? Greeting from Azerbaijan. Mm. Do you have a message for Pakistan? Message then. Hello. Səhər proqramı olduğundan biz çalışacağıq ki, ən gözəl arzumuzu səhər çağında yetirək bütün Pakistan xalqına. Our warm greetings, our love, our respect to Pakistani people. We really love you.
Bohatala. Thank you. Teşekkür ederim. Bizim bugünkü qonağımız öz ölkəsində kifayət qədər məşhur olan food blogger, restorator Adil Çandri idi və biz Azərbaycanda olduğu müddət ərzində öz təəssüratları haqqında bölüşmək üçün biz dəvət etdik səhər çağında. Fəxrənd, iş adamı Fəxrəndə xanım Həsənzadə də hər zaman bizim səhər çağında qonaq olur və o da bizə yardımcı oldu ki, o təəssüratlarını bölüşsün və tərcümədə də bizə bəzi məqamları çatdırsın. Təşəkkür edirik Fəxrəndə xanım. Çox sağ olun. Mən də əsas məqsədlərimdən biri əlbəttə ki, Azərbaycanla olan qardaş ölkələrin mədəniyyət münasibətləri daha da yüksəldilmək. Sadəcə yemək deyil, əlbəttə, mədəniyyətlərin mübadiləsidir. Bəli, turizm inkişaf olsun Azərbaycanda, bizim milli mətbəx dünyaya tanılsın. Ona görə belə bir maraqlı qonaqları dəvət eləyirik ki. Təşəkkür edirik. Alqışa layiqdir. Çox sağ olun. Thank you. Thank you. Buradan çoxlu salamlarımızı çatdırırız.